Nadanlıqdan danışmaq istəyirəm və nadanlıq nəyə gətirib çıxardır? Dünyada ən bədbəxt insan kasıb və yaxud şikəst adam deyil. Dünyada ən bədbəxt adam nadan adamdır, nadan insandır. Savatsızla nadanı bir yerə qoymayın. Ola bilər məktəb oxuyub və yaxud həmişə səlad yeyələnir, hansısa savad alır, amma nadan insan Nadan insandır. Kimdir nadan? Dünyadan xəbəri olmayan. Yaşadığı dövrdən xəbəri olmayan. Yaşadığı mühiddən baş aça bilməyən. Keçmişini, gələcəyini, tarixini bilməyən, başa düşə bilməyən bir insanlardır. Bunlar nadandırlar. Söz deyirsən, söz başa düşməz. Sual soruşarsan, cavab verə bilməz. Bu insanlar nadan insanlardır. Niyə görə insanlardan olur? Çünki vaxtında bir kitab üzü açıp oxumayıb. Həç cavanlığında, uşaqlığında, yaşlı vaxtında yaşına uyğun kitabları oxumalıdır bir insan. Dünya klassiklərini oxumalıdır. Azərbaycan klassiklərini oxumalıdır ki, söz ehtiyatı əmələ gəlsin və öz fikirlərini düzgün sürətdə qarşısındakına çatdıra bilsin və yaqod qarşısındakı insanın ona nə demək istədiyini düzgün başa düşsün. Budur bizim bədbəxtliyimiz, naadanlıq budur. Və bu naadanlıq nəyə gətirib çıxarır? Azərbaycanda, xarici də azərlər bir-birinin qənimidir. Axır zamanlar baxın ə, xəbərlərə, Azərbaycanda, Bakıda və ya xod başqa rayonlarda elə balaca söhbət olan kimi çıxardı bıçağı bir-birinə soxurlar. Sən mənə baxdın, hansına hə, baxdı? Nədir? Mənim səni baxmaq olmaz. O sən mənə necə baxarsan ki? bıçaq. A, maşını dala çəkmən keçin. Məni niyə dala verirəm? Sən də ala bilər. Qırmızı qələt eləsən. Nə biləmlər? bıçaq öldürdülər. Biri-birə, bir-birinə bir dənə bir, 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 söz dedi, maşını sürdü, getdi, daha sonra qovudular, tutdular, öldürdülər. Hər gün. Üstdə tanımadığın adamla, tanıdığın heç. Yəni sən tanıyacaq, başa düşəcəksən də demək istəyirsən. İndivid fəsonundan öyrənib də sən xüsusiyyətini bilir. Tanımadığın insanla Azərbaycanda danışmaq çox qorxuludur. Çünki sən fikrini çatdıra bilmirsən bu insana. O insan da sənin dediyini başa düşə bilmir. Niyə? Söz ehtiyatı yox, danışıq qabiliyyəti yox, dialoq qurumu yox, loqika yox, başa düşmə qabiliyyəti yox. Nədən irəli gəlir yenə deyirəm, oxumamaqdan. Həqiqətən oxumamıqdır. Sən kitab açıp oxumadınsa, düzgün kinolara baxmadınsa, düzgün uşaq vaxtı düzgün kinolara, düzgün kitablara oxumadın, yeyilmədinse, sənin danışıq qabiliyyətin necə ola bilər? Sən yalnız qoyunla danışa bilərsən və yaxud qoyul otarı ilə danışa bilərsən. Vəssalam. Əgər iki nəfərin biri-birilərinə bir sporu düşürsə, biri ağıllı, savadlı, loqikası yerində olan Ə düzgün insandırsa o bri hikmən nadandır. Bu adam səliqələ onun başı salacaq, onun səliqətçiliyini axmaq başa düşəcək. Onun səliqəli danışmağına lox kimi baxacaq. Deyəcək, ha hə, bu lap loxdur ki bu. Buyurun, zəhmət olmasa, xahiş edirəm, loxsan. Çünki öyrəşmir belə danışığa. Əxəriyəti və odur ki, nadanlıqdır ki sözü başa düşə bilmirlər. Sözüdirsə başa çatmır insanlara çatmır. Heç kim sözə qulaq asmır. Cə o durub söhbət edir adam. İndi hakimdir, vəkildir, prezidentdir və ya qonşundur, durub sənə söz danışır. Sən başa düşünsən nəyədən danışır? O nəvər oturub yanında bir söz dedilər, hamı güldü, sən başa düşmədin, nəyə güldülər? Nağdansan, çatmır sənə. Odur ki, millətimizin çox bədbəxtliyi də bundan irəli gəlir. Millətimizin öz millətinin adını bilməməsi də nadanlıqdandır. Bir millət kimi formalaşmamızın da formalaşmamağımızın da səbəbi nadanlıqdır. Bax məsəl üçün deyirəm ki, mən millətimizin adını Azəri, Azəridir. Bizim millətin adı Azəridir. Türk deyirlər ki, "Bəs xeyr, biz türkük." deyirəm ay qardaş, Türk ü, Özbək də Türkdü. Tatar da Türkdü, Qazax da Türkdü. Türk millət adı deyil. Türk dil qrupudur. Deyər biz Azərbaycan Türküyük. Deyim bəli, biz Azərbaycan Türküyük. Millətimiz nədir? Azəri. Tatarıstan Türki Tatar. Özbəkistan Türki Özbək. Qazaxıstan Türki. Qazax olduğu kimi Azərbaycan Türki də Azəridir. Deyir, yox, he, hə, elə şey ola bilməz. Biz türkük. Deyirəm ki, bəs Tatar türk deyilmi? Qazaq türk deyilmi? Deyir, yox, Azəri türk deyil. Ay məniməm sizlərin. Naadanlıqdır bu yoxsa naadanlıq deyil? Deyir ki, Azəri İran'da bir qəbilədir. Deyirəm, bir yaxşı, sən dedin nə bunu sözü? Sübutun var mı? Sənədin var mı? Deyir, yox, amma elə deyirəm mən də elə deyirəm. Ay, xahiş edirəm mənim. Ay mənim əziz millətim. Ay mənim azəri millətim. Özünüz heç övladlarınıza vaxtı vaxtında kitab oxuyun. Üş öz, uşaq özü də oxunmasa, siz ona oxuyun. İnternet var. Canlı onlayn nağıllar var, düzgün hekayələr var. Uşaqların öz övladlarınıza, yaxınlarınıza biliklə bir yaxın olan insanlara çalışın dünya klassiklərinin Azərbaycan klassiklərinin şeirlərini heç olmasa söz ehtiyacı yaradılsa bu insanlarda başa düşürsünüzmü yenə də deyirəm dünyada ən bədbəxt insan nağdan insandır savatsız yox pulsuz yox kasıb yox nağdan insan Naadan insana heç bir də yeri yoxdur. Heç yerdə. Naadan insanın milyon pulu dolsun hörmət etməyəcəklər. Çünki bu adam başa düşmür. Naadan insanla ağacda heç bir fərq yoxdur. Ağac da haradən orda qalacaq, naadan insan da elə. Hardan adan oldu, orada da qalacaq, başın salacaq aşağı, dünyadan bir xəbər, heç bir şey. Öz fikri olmayan, onun bunun fikrini diyen öz ıı, düşüncəsi olmayan bir insan Nodan insanlardır və Azərbaycanın da əksəriyyətini nodan insanlar təşkil edir. Bu qədər.